Ötən əsrin 70-ci illərinin əvvəllərində əsası qoyulan Salyanın plastik yaşayış massivində o vaxtdan bu günə kimi orta məktəb binası olmayıb. Bu yüzdən yaşayış massivində şəraitsiz ibtidai məktəbdə dərs alan şagirdlər təhsillərini davam etdirmək üçün rayon mərkəzlərindəki məktəblərə üz tutmaq məcburiyyətində qalırdılar. Bu da onların normal təhsil almasında çətinliklər yaradırdı. Hər gün rayon mərkəzinə məktəbə gedib gələn övladlarının taliyə isə valideynləri də narahat edirdi. Artıq illərlə məktəb əsrətində olan Şagird və valideynlərin arzusu çin olub. Massivdə 3 mərtəbədən ibarət 640 şagird yerlik yeni məktəb binası tikilərək istifadəyə verilib. Məktəbdə kimya-fizika laboratoriyaları, kompüter otağı, idman zalı, kitabxana, yeməkxana və digər otaqlar olmaqla şagirdlərin normal təhsil almaları üçün hər cür şərait yaradılıb. Məktəb fasiləsiz elektrik enerjisi, içməli su və istilik sistemləri ilə təchiz olunub. Artıq bu gündən yaşayış massivinin şagirdləri yeni məktəbə üst tutmaqla öz arzularına qovuşublar. Qeyd etdik belə ki, son 1 ildə rayonda 4 yeni məktəb binası tikilib və 3 məktəb isə əsaslı təmir olunaraq şagirdlərin ixtiyarına verilib.